sizin qan üstündə həqiqətən də həkimlərin rüşvət aldığını ortaya qoyacam. Hazır olun buna, birazdan görəcəksiniz. Teymur Kərimov Səhiyyə Nazirliyi tərəfindən məhkəməyə verilib. Bu haqda jurnalistin özü ictimaiyyətə müraciət edərək məlumat verib. Teymur Kərimovun fikrincə, o, son vaxtlar Səhiyyə Nazirliyinin korrupsiya faktlarını açıqladığı üçün Oqtay Şirəliyevin qəzəbinə tuş gəlib. Jurnalist Kanal 13-ə müsahibə verib. Həmin müsahibəni təqdim edirik. Hörmətli dostlar, hər birinizi salamlayıram və bildiyiniz kimi ayın 7-si saat 10-da Nəsimi rayon məhkəməsində proses olacaq və Oqtay Şirəliyev Səhiyyə Nazirliyi mənim məhkəməyə veribdir. Səbəb isə onu göstərir ki, mən onun böhtan atmışam, ləyaqətini alçatmışam və ümumiyyətlə səhiyyə sisteminə böhtan atmışam. Səhiyyədə bunların dediyinə görə nə rüşvət var, nə korrupsiya var, heç nə yoxdur. Və amma bunların belə dediyinə belə çıxır ki, mən dəli olmuşam, sadəcə gəlib orada aksiya eləmişəm və elə də şişirtmək bir şey yazıb var ki, əvvəldən tanıdığım, əlbir olduğum jurnalistlərlə oraya getmişik və dəvət edirəm. Mən bununla bağlı aksiya edəcəyimlə bağlı Facebook səhifəmdə məlumat yaymışdım və dostlar da orada, jurnalistlər də orada görmüşdü və gəlmişdilər aksiyanı işıqlandırmağa. Oqtay Şirəliyev, mən Astiviyə zəng eləsəm, Astiviyə gəlməli çəkəcək. İctimai kanal bizim vergimizlə maliyyələşir. Versəm gəlib çəkəcək? Yox. Space gəlib çəkəcək? Yox. Lider gəlib çəkəcək? Yox. ATV gəlib çəkəcək? Yox. Hansı gələcək? Yarı-yarı televiziyası gəlib çəkəcək? Yox. Heç bir çəkməyəcək. Ona görə də mən məcbur qaldım ki, Facebook üzərindən internet mediasına müraciət edeyim və onlar gəlib bu məsələni işıqlandırmaqda kömək olsunlar. Və oradakı ifadələri də belə desək, yenidən təkrarlamaq istəmirəm. Orada alkaş sözü və yaxud da vodka içib yatır sözü. Mən Oqtay Şirəliyevlə nə dost idim, nə tanış idim, nə də bir yerdə qonaqlıqda olmamışıq, nə də yeyib-içməkdə olmamışam. Mən Azərbaycan mətbuatından oxumuşam və aksiya iştirakçısı kimi mən mənbə onu bildirmədim. Yəqin məhkəmədə, yəqin yox, məhkəmədə bunların hamısını belə deyək, təqdim edəcəm ki, hardan oxumuşam, hardan göstərmişəm və harda deyilibdir. Və səhiyyədə baş verənlərlə bağlı, elə qan üstünün özündə baş verən məsələlərlə bağlı sizin öz həkimlərinizin dilindən, yəni siz artıq özünüzü biabr eləyəcəksiniz bu məhkəmədə və belə deyək, mən birazdan insanlar kütlə arasında bu videonu yayacam, sizin qan üstündə həqiqətən də həkimlərin rüşvət aldığını ortaya qoyacam, hazır olun buna, birazdan görəcəksiniz və birinci olaraq gördüm, bunlar yol polisi işə qatmaq istəyir. Nəsə, yol polisi məsələsi reallaşmadı, yol polisi məsələsi ortadan çıxdı və indi belə deyək, oyunu Səhiyyə Nazirliyi tərəfindən qurublar. Amma yenə də deyirəm, bütün diplomatik korpus nümayəndələrindən, xarici təşkilatlardan, beynəlxalq təşkilatlardan, jurnalistlər asosiasiyasından, beynəlxalq jurnalistlər təşkilatlarından, hər birindən xahiş edirəm, beynəlxalq səhiyyə təşkilatlarından xahiş edirəm ki, bu məsələ ilə bağlı geniş, belə deyək, bəyanatlar versinlər, diplomatik nümayəndə korpus nümayəndələri mənim məhkəməmdə iştirak eləsin, səfirlik nümayəndələri də iştirak eləsin və mənə dəstək olsunlar. Çünki, belə deyək, anamın bu vəziyyətində məni bunlar həbs atmaq istəyir. Yenə də buradan səslənirəm. Əgər mənim anama bir şey olarsa, mənim həbsimdən sonra, bunun məsuliyyətini birbaşa Azərbaycan səhiyyəsinin başına duran və mənim məhkəməyə verən Oqtay Şirəliyev daşıyır və Azərbaycan dövlət daşıyır, indiki siyasi sistem daşıyır, indiki siyasi hakimiyyət daşıyır. Və bir də onu bildirmək istəyirəm ki, bütün, belə deyək, yenə də bildirirəm ki, bütün səhiyyədən rüşvət görən, rüşvət verən, rüşvət nəticəsində anasını, atasını, qohumunu itirən bütün vətəndaşları ayın 7-si saat 10-da Nəsimi rayon məhkəməsinə dəvət edirəm. Məhkəmə açıq olacaq. Onlar gəlsinlər, hamı gəlsin. Orada mən zala səslənəcəm ki, ölkədə rüşvət var səhiyyə sistemində ya yox. Onlar bu öz fikirlərini bildirsinlər məsələ ilə bağlı. Bütün jurnalistləri, media nümayəndələrini bu məhkəmə çəkişməsinə dəvət edirəm. Buyursunlar, gəlsinlər. Hamıza təşəkkür edirəm. Ayın 7-si saat 10-da görüşənədək.